Biz niyə öz klublarımıza, öz oyunçularımıza belə fanatik deyilik? Necə ki biz onlara fanatiklik eləyirik. Sadəcə bizdə bir səncə də biraz. Birincisi futbolumuz daha zəifdir. İkincisi liqamızın mənsubiyyəti yoxdur. İnsan özünü mən bir azarkeş olaraq klubun hissəsi hiss eləmir. Mən bu kluba mənsubam. Zirə azarkeşi yoxdur. Zirə azarkeşi yox. Niyə yoxdur? Zirə qəsəbəsində başqa nə var? Pomidordan başqa nə var? Zirə klubu var. Neçə ildir stabil olaraq yaxşı çıxış eləyir. Kubok finalı var idi, ikinci yer var idi. Zirədə balaca kiçik qəsəbədir də. Balaca stadionları var. Stadionda maksimum 1500 nəfər tutar da. Rəşad Sadıq orada super bir iş görür də. Yaxşı, Zirə kəndindən neçə nəfər adam var orada? 1500-dən çoxdur da. Yox, Zirə kəndindən çıxan neçə dənə futbolçu var Mən Zirədə? onu demirəm. Sən gəndə gətirsən kəndinə nə qədər. Abi gözlə də. Mən sənə deyirəm ki, Zirə qəsəbəsində olan futbol komandası uğurlu çıxış edir. Zirə camaatı gəlmir stadiona. Sən desən hesab eləmir özünü mənsub. Abi hamı bilir də bu Zirə var da bu klubda. Ay kişi, Zirə komandası forma satışdan çıxarıb, paketdə necə veribsə o formanı satışda belə də qaytarıb həmin şirkətə ki, heç kim almayıb.